O sen bunun 190 manatına ehtiyacın varsa, şiş mücahil açıq aşağı denen ki, o pulu vericinən gedim arvad uşağıma əyin baş alırım, qalıblar rütdülər. Sumqayıt şəhəri Kimyatçılar qəsəbəsində yaşayan Nağıyev Balaş, adiyyatı qurumların ona qarşı qərəzi münasibəti ilə bağlı kanalımıza müraciət edib. Onun sözlərinə görə, ölkədəki mövcud durumdan və sosial problemlərdən tez-tez şikayətçi olduğu üçün ona qarşı ÖGE münasibət var. Mövcud problemləri həll olunmasa, daha yüksək dövlət qurumlarına müraciət edəcəyini bildirir. Sən bunun 190 manatına ehtiyacın varsa, şiş mücahil açıq aşağı denən ki, o pulu vericinən gedim arvad uşağıma əyin baş alırım, qalıblar rütdülər, gedim o pulu onlara xərcləyim. Bunu belə deyirəm, mən də bilim ki, sənin o pula məndən çox ehtiyacın var. Amma yoxsa sən belə alçaqlıqla, mən neyiniyim ki, sənin villan orada yarımçıq qalıbdır, güllə keçirməyən maşının orada yarımçıq qalıb, uşağın xaricdə təhsilinin pulu orada yarımçıq qalıb, onları bizim pulundan çıxartmaq istəyirsən, hə? Onsa yeyirsiniz də, bu qədər yemirsiniz də, bəs edin də, cəmatın qanını içməyin də bu qədər. Nağıyev Balaş İsmail oğlu, Qaya şəhəri, Ximistroy, yəni Kimyatçılar qəsəbəsi, Gecəqondu tərəfdə, bu yolun dənizə tərəf olan hissəsi Gecəqondu sayılır. Orada da ki, evlərə gəlib nömrə vuranda, bilmirəm, bunların mən hansısa bir yaxınlarına sataşmışam, neynəmişəm ki, mənim evimə nömrə vurmayıblar. Halbuki, mənim şotçiklərim Attenlidir. Ola ola, yəni hər hansı evində şotçiki Attenlidirsə, deməli o Attenliyev sayılır. Bunu qana qana mənim evimə nömrə vurmayıb gediblər. Güya ki, Sumqayı şəhərində belə bir ünvan yoxdur. Nə deyirəm, bilmirəm, onların hansı əzizlərinə, hansı doğmalarına sataşmışam, mən xəbərim yoxdur. Halbuki, çünki eləməmişəm elə bir şey. Bəlkə də kimsə eləyibdir, mənim boynuma yıxmaq istəyir. Yəni, özləri öz yaxınlarına sataşıblar, onu kimsə boyuna yıxmaq istəyirlər. Bunun mənası belə çıxır. Döş, ya arada düşəndə haradasa kimsə çasın işi düşəcək, gedib belə işləyəcəm. Yəni, nə deyim, şəxsi də sənin ev şəhəyətində ev dişdirirsən, hə, belə işim olacaq, belə gəlib işləyəcəm. Yə, bu hökumət mənə heç bir nəsə işinə təmiz ad eləməyib ki, mən də durum burada fəxirlə açıq alınan deyim ki, sağ olsun hökuməti məni filan yerdə işə düzəltdi. Qabağında, qardaş, da bundan o tərəfi yoxdur ki. Da bir şey ki, cəmaatın əl tutduğu insan mənə əl tutur. Düzdür, indi mən borç çəkişində eləyirəm, söhbət onda yox. Amma görünən vəziyyətdir ki, cəmaat ona kömək eləyir, o da mənə kömək eləyir. Bu hökumət, valla, bizim kimi insanları bu vəziyyətə saldığı üçün, yəni biz utanmalı deyilik, hökumət utanmalıdır ki, mənim ölkəmin cəmaatı bu gündədir, amma mən onlardan yaxşı gündəyəm. Nəyə görə, əgər həqiqətən də vəziyyət pisdirsə, ölkənin böyüsündən tutmuş axırıncı sıravi vətəndaşına kimi hamı pis gündə olsun, mən də inanırım ki, doğrudan da hamı pis gündədir. Yaşayış həddi bu ölkədə çox aşağıdır. Amma belə deyil axı, mən yenə deyirəm, mən gözümə inanıram, qulağıma yox. Yəni, mən dilənçi deyiləm, amma mən heç kimdən bir qəpik də istəmirəm. Mənim işim hökumətləndir. Mənim işim ancaq hökumətləndir. Çünki mənim haqqımı hansısa küçədən, yoldan keçən şəxsi bir atdelinə adam basıb yemiyibdir. Mənim haqqımı hökumət yiyib, mən də hökumətdən tələb eləyirəm. O bəx, yaşayış söhbəti oldu, problem yoxdur. Gəl, qardaş, göstərim yaşayış yerimdir də. Gör, 190 manat bizim kimi insanlara düşür, yoxsa o 5 mərtəbə villa da yaşayanlara düşür. Yəni, nə qədər də olmasa, ən balaca uşaq da olsa bunu qanacaq da. Yəni, kimsə o iki ayaqlı uzun qulaqlardan danışmıram, yəni qana-qana qanmazlıq eləyənlərdən. Amma fakat, beləmsidirsə, yəni nədir, gözünlə görəcəksən də, görün nəyim var, nəyim yoxdur. 190 manat bu cür şəraitdə yaşayan adama düşür, ya yox? Yəni, bir insan kimi, bir vicdanla da, gör 190 manat, hələ məndən də yer gəlsə çətin gündə olanlar var, hələ indi özümdən götürəm. Gör bu şəraitdə olan adamlara düşür, yoxsa yox. Düşmürsə, bir dənə bunu hökumət desin, sübut eləsin, valla mən onu heç istəməyəcəm. Amma gedək mən o hökumətin də qaldığı yerə baxacam, o da ən azından belə yerdə yaşamalıdır. Mənə yəni o sözü o adam deyə bilsin ki, o da mənim üçün bugün də yaşayır və o da 190 manat almayıbdır. Desin ki, qardaş, sənə də düşmür, mənə də düşmür, sənə də düşmür.